25-ci hissə. Hədəfə dəyən güllə ilə hədəfdən yayınan güllənin atıcı üçün fərqi uğur və uğursuzluq anlamında olduğu halda, güllənin özü üçün isə əksinə, uğursuzluq və uğur anlamındadır. Çünki birinci halda o hədəfə çırpılıb canını tapşırır, ikincidə isə hədəfdən yayınır. Və bir də maddi və mənəvi olan nəyimiz varsa, onun bir qismi bizə irsən ötürülür. Bir qismini isə özümüz əldə edirik. Əksərən irsən ötürülənlər özümüz əldə edənlərin bu növrəsini təşkil edir. Bax bunun fərqinə varmırıq. 1-ci olmadan 2-ciyini əmələ gətirmək çox çətindir, hətta bəzən mümkünsüzdür. Telefonuma növbəti mesaj siqnalı gəlir. Yenə daşqın dayandı. Cəld yazdıqlarını oxuyuram. Deyirsən, fikirləmə, hər şey yaxşı olacaq, hə? Bax indi bankdayam. İyni atsən yerə düşməz. İncə var ağa, ev, maşın, televizor, kompüter, telefon krediti bir yana, O bala hər əlində bir kart aldığı palpaldarların ayaqqabının kreditini ödəyir. Hələ burada belini görmüşəm, kredit götürüb böyrəyini kəsdirib. Bilirsən nə qədər adamın banka borcu var? İncə varaz sözü görə nə anlamaşıyır? Bəlkə axır ki daşqın dayının səfrini tuta bilmişəm. Hansısa sözü səf yazıb. Amma olsun ki dialekt sözüdür. Sadəcə mən indiyədək eşitməmişəm. Telefonu əlimdən yerə qoymağın macal tapmamış rəng gəlir. Nömrə tanış gəlmir. Kimdir görəm? Yo, xatırlayıram, jurnalistdir. Təkcə soyadını söyləmişdi, Məmmədzadə. Şu haqqında kitab yazır. Uşaqların xatirələrini topluyor. Varşavaya uçmağın mərəfəsində zəng vurmuşdu. Görüşmək istədiyini bildirmişdi. Mən də demişdim ki, qoy gedib gəlim, zəngləşərək. İndi ona nə cavab verim? Bu gün anarla görüşdükən bazar, sabah xızıya gedəcəyəm, sonra cari işlər, sonradan növbəti xarici ölkə səfəri. Özdə deyir, sənə 8 səhifə yer ayrılıb. Zəngə cavab vermirəm. Nə danışım ki ona? Bəlkə şurada getirdiyimiz Novruz bayramları barədə danışım. Şual qadınlar ilk çarşənbədə qırmızı lobiyadan aş bişirərdilər. Lobiyanı qaynatdıqları suyu da çölə atar, ailələrinə xoş gün anlamı verən qırmızı gün arzulayardılar. Novruz bayramında təzə əşyalar, geyim-keçim almaq adəti var idi. Subay qızlar üçün anaları xam parçadan çanta tikib çiynlərinə dağırdı. Qapılara torba atmaq dəb idi. Torbanı ən yaxın adamın qapısına atardılar. Tək də yas düşən qapiyə torba atılmazdı. Oğlanlar yan alanının ya, ya atalanın paltarını geyinər, ya şal bağlayar, ya saqqal qoyardılar ki, tanınmasınlar və evlərə gedib məsəhəkə çıxarardılar. Şuşa çox höndürdə idi. Özü də şəhər idi deyə iri tonqal qalamaq dəbi yox idi. Əvəzində aşağıdan malıbəridə tonqallar sıralanardı. Yabana ardı çağacından kənd uşaqları, kənd cavanları elənən tonqallar qalayardılar ki, bütün ətraf işıqlanardı. Bəlkə Məmməzdadəyə Şuşa toylarından danışım. Şuşa toylarının özəlliyi ondaydı ki, orada qız toyu olmurdu. Qız evindəki mərasimə paltar kəssi deyirdilər. Oğlan evindən qız evinə həmin gün zinət əşyaları, pal paltar göndərirlərdi. Gətirilən paypürüşi qız anası qohn qonşulara göstərirdi. Belə mərasimlərdə bircə kişi də gözə dəyməzdi. Şi cinsini yalnız kiçik oğlan uşaqları təmsil edərdi. Paltar kəslə mərasiminin ən maraqlı hissəsi nəmər paylanması idi. Şəniyaddan, bəzək düzəkdən, xırda-xırda bağlamalardan düzəldirdilər və qonaqlara paylanardı. Xüsusən biz uşaqlar nəmər almaq uğrunda bir canpaşanlıq göstərərdik, gəl görəsən. Şoğ toylarında gəlinin libası da fərqli olardı. Gəlinin nə duvağı, nə də fatası olurdu. Başına qızılı şərf yayılıq bağlanardı. Gəlinlik paltarı da bəyaz olmazdı, ya qırmızı, ya çəhrayı olardı. Gəlinin bəy evinə apardığı ceyzin içində mütləq gümüş xəncər və kəmər qoyulardı. Bir də mütləq gəlinin qabiliyyətini göstərən əl işləri, kiminsə tikmələri, kiminsə toxumaları. Bəlkə oyunlarımızdan danışım Məmmədzadəyə. Sırf biz tərəfə aid oyun var idi, dirə döymə. Böyüklər oynayanda biz uşaqlar dörd gözlə onları seyr edərdi. Kəmərlə oynayardılar, cızığın içindəkilər və çölündəkilər bir-birinə kəmərlə qarmaq atardılar. Şah vəzir rolunu, cəllad rolunu daşıyanlar var idi. Məqsəd oğrunu tapıb cəzalandırmaq idi. Elə ki, oğru rolunda olan yaxalanırdı, onun ayaqlarından asılma cəzası verilərdi. Cəzadadan yaxa qurtarmanın yeganə yolu cərimə ödəməyi idi və ən vacibi oyunda yığılan cərimə pulları toplanıb oyundan sonra iyanə şəklində kasıb-küsbə paylanırdı. Bəlkə Şuşanın mental qayda-qanunlarından danışım. Şuşa qadınları həddən artıq qorunardı. Demək olar ki, onlar küçəyə bayıra çıxmazdılar. Hətta isə bulağına cıdır düzünə ayağı dəyməyən nə qədər şuşalı qadın var idi. Namus məsələsi çox önəmli idi Şuşada. Kişilər hər şeyə diqqət edərdilər. Məcbur qalıb dükan bazara çıxan ev xanımları, oxuyub istəyən qız gəlinlər başdan aşağı salıb öz yolları ilə getməli idilər. Təsadüfən qız gəlin küçədə səbəbsiz yerə təkrar görünəndə dərhal kişilər söz çıxarardılar. Filankəsın qızı küçədən 2 dəfə keçdi. Küçədən 2 dəfə keçdi ibarəsi artıq tökmə sayılardı. 50 yaşını çatmış bibim var idi gül dəstə. Onu necə sıxılmasını, evdustaqlığından necə əziyyət çəkməsini daim müşahidə edirdim. 80-ci illərin əvvəllərində birdən-birə əslən Şuşadan olan aktrisa Firəngiz Mütəllimova çox populyarlaşmışdı. Rəməmlik yaşan Nuri ilə oynadığı Sənə Axtar Ramad adlı televiziyə tamaşasını böyükdən kiçiyə hamı sevirdi. Dəylənə görə məhz o tamaşadan sonra Şuşalı qız gəlinlərə qoyulan qadağalar nisbətən götürülmüşdü. Onlara teatr və konsertə getməyə icazə verilməyə başlamışdı. Bakı kino teatrında, Şuşa kino teatrında tamaşaçılar sırasında artıq zənnənləri də görmək olurdu. Görəsən bunları mı danışım, yoxsa öz başıma gələnləri? 8 ildə sanki 80 il yaşamışam Şuşada. O qədər xatirəm var ki, Məmməzdadə yenə məni yığır, yenə cavab vermirəm. Nərminin Raminə məsləhət gördüyünü biləndə, Джокко Моесин Səninlə görüşənə qədər romanını mən də oxudum və düzü çoxda bəyəndim. Və romanı oxuduqdan sonra nədənsə beynimdə ləngər vura-vura bir cümlə keçdi. "İndi sənli günlərim xatirələrimin ən dərin qatında mürəqüləməkdə, indi ayrılıq boynu bükü qeytimçiliyimə sığal çəkməkdədir." Yo, poeziya təbəmim tutmamışdı. Sadəcə bir cümlə idi beynimdən keçmişdi. Amma o məcümləni kimə xitab etdiyimi öz üzümdə etiraf etməkdən qorxurdum. Bəlkə də etmirəm də. Sadəcə bunu istəmədim. Norveçə qədim vikinglərin geyim mədəniyyətini öyrənməyə yollananda təsadüfən dünyada ən uzun alatoranı olan Sortlanın adlı şəhər barədə eşitdim. Quru yoldaşlarımdan bir günlük icazə alıb sürət qatarı ilə ora yollandım. Təkrarsız mənzərə idi. Kiçik şimal şəhərinin bütün binaları göy və mavi rəngin çalarlarına boyanmışdı. Öyrəndim ki, bu ərazidə günəş əksər vaxt ufüq xəttindən 0.6 dərəcə aşağıda qərarlaşdığından, burada gecə ilə gündüzün sərhədi, yəni alatoran hardasa 4-5 saat uzanır. Həmin dövrdə səma biz bütün göyümətil mavi rəng alır. Onu da öyrəndim ki, 99-cu ildə Bir yan adlı Rəstam təklif edib ki, şəhərin 16-nın böyük məhəlləsi Alatoranda həmrəylik nümayiş etdirmək üçün göy və mavi rəng çalarları ilə rənglənsin. 50 min litr boya işlədərək şəhər rəhbərliyi bu təklifi həyata keçirib. Binalar rənglənib. Digər məhəllə sakinləri isə özləri binalarını göyərdiblər. Hazırda Mavi Şəhər adlanan sortlanda düz 4 saat 21 dəqiqə çəkən bir alatoranı damdan müşahidələdim. Bu nə idisə bir möcüzə idi. Səmada göy və mavi rənglərin neçə cür çalarları vardı. Onlar təbəqə-təbəqə bir-birinə pərçin olunmuşdular və açıq aydın səcdən mavi və göy binalarla misilsiz bir ahəng təşkil edirdilər. Yaddaşımın dərnəliyində çox-çox uzaqlarda daim mənimlə nəfəs alan bir xatirə var axı. Balaca barmaqları ilə fırça tutub süp-sazağında titrey-titrey Alatoranın rəsmini çəkən oğlan və qız. Onlarda belə bir rəsm çəkmək arzusu ilə vaxt var idi ki, yaranmışdı. Qız qızın qonaq otağında bir rəsm əsəri var idi. Alatoranda tılpaq ağaclar, yağışdan islanmış daş döşənmiş küçənin göyümtül rənginə qarışmış küçə fənarlarının işığı, bir də dəmir məcərrənin yalqız duruşu. Bir ildəki rəsm çəkməyə alud olan oğlan və qız rəsmindəki rənglər o qədər bəyənmişdilər ki, mütləq Ala Turan'ın rəsmini çəkəcəklərinə söz vermiş və həmin gün bu vədlərini həyata keçirmişdilər. Çəkirdilər, bir şey alınmırdı. Yenidən çəkirdilər, rənglər qarışırdı, istədikləri olmurdu. Albomun vərəqləri dolurdu get-getə. Vaxt keçdikcə daha bərknarahatlıq keçirir, təşvişə düşürdülər. İşıqlaşana kimi evlərinə qayıdıb yataqlarına girməli idilər ki, ata-anaları xəbərsiz harasa getmələrindən duyğu düşməsinlər. Süb-sazağı da daha bəxtlədirdi onları. Oğlan qızın soyuqdan göyərdiyini görüb onu bəşk-bəşk qucaqlamışdı. Həmin gün və onların bədənlərindən bir-birinə necə hənərt istəlik adlamışdsa, o istəlik üstündən bu qədər il keçməsinə baxmayaraq hələ də oğlanladır. 26-cı hissə: Ramin. Quranda belə bir ayə var: Cənnənnəndən uzaqlaşdırılıb cənnətə daxil edilən kimsə muradına çatacaqdır. Dünya həyatı isə aldadıcı cəhəzdən başqa bir şey deyil. Hangi cehnnəmin odalavından qopub cənnətə düşmüşdüm. Nərmin məni yaşadırdı. Kədərmə sevinç, gözyaşıma gülüş libası geyindirərdi. Bir gün axşamdan kontru butarmışdı. Mənə yaza bilməmişdi. Ona kontur göndərdim ki, gembol işləsin. Məndən küsdü. "Yazı nəyə göndərirsən? Mən bunu necə qaytaracağam? Yazdın pul verməmişəm. Qardaşım Baxeldə işdir, pulsuz götürə bilər." Barışdıq. Soruşdu. "Bəs mən sənin üçün nə edə bilərəm?" so aplandırdım. Ən sevdiyim şey şirniyyatdır, tortdur. Bunun da ustası sən sensən. Bir dənə tort bişirərsən, əvəzinə ödəyərsən. O da öncə təəccüblənib, sən ardan biləsən ki, mən yaxşı tort bişirirəm sualını ünvanlayıb, sonra istəyimi qəbul etdi. Söz verdi ki, mənə Napoleon tortu bişirəcək. Hər cür tort bişirə bilər. Hamısı dadlı alınar. Napoleon isə onda xüsusən gözəl alınır. Hardan bilirəm? Yazmışdım axı sizə. Xəfiyələrin vasitəsilə onun barəsində hər şeyi öyrənmişdim. Yox, hey, Nappulla xəfiyə saxlamaq. Zarifad edirsiz. Dostlarım da xahiş etmişəm, onlar da xaşimi yerinə yetirirlər. Yenə də ara sıra səsini eşitmək mövzusu təkrarlanırdı. Yazırdım, Nina, bu vaxtadək də özümüsən, bir az da səbr elə. Hər şey yaxşı olacaq. Söz vermişəm axı. Sağalmayınca heç kəsə danışmayacağam. Bu mənim prinsipimdir. Düzdür, arada prinsipimi pozub səninlə danışmaq istədim. Onda da sənin başın anara qarışdı. Nərminə sözdə vermişdim ki, sağalıb gələndən sonra ilk tanışdığım adam o olacaq. Təzə tanış olanda nömrəsini təsadüfən yığdığımı söyləmişdim. O da bununla kifayətlənməmişdi. Amma bu son günlər təəkküdlə nömrəsini necə əldə etdiyimi də soruşurdu. Növbəti dəfə bu bəyə də sual edəndə yazdım ki, sənin nömrəni təşkil edən və çox bəyəndiyim bu 0, 3 və 7 rəqəmlərinə uyğun 5 nömrə yığdım və ən xoşuma gələn sənin səsin oldu. Özümə söz verdim ki, mütləq bu qızla tanış olmalıyam. Həm də o vaxtki vəziyyətimə ona başa saldım. Yazın bütün günə evdə olurdum. Heç yerə getmirəm, çox darıxıram. Bir qızla dost olub onunla yazışmaq istəyirdim və qismətimə sən çıxdın. O da buna inandı. Əvvəllər də belə demişdim, amma indi etiraf edim ki, şübhələriniz əbəs deyil. Sizi aldatmışam. Mən Nərminə əvvəlcədən tanıyırdım. Siz demişkən əvvəldən tanımasaydım haqqında bu qədər bilgim olmazdı. Əlbəttə düz buyurursuz. Xəfiə filan, bunlar hamısı boş söhbətlərdi. Xahiş edirəm başqa sual verməyin. 27-ci istə. Dəyəsən bu yay çox isti keçəcək. İndidən hava bunca qızıbsa, görəsənin pik dövründə iyulun sonu, avqustun əvvəlində nə olacaq? Adamlar yayınlarını lap yuxaldıqlar. Gəlib-gedənlərə baxıram. Hərə bir cür addımlayır. Asasta gedən, gəzişən, iti addımlarla harasa tələsən. Ayaqların tək sürəti yox, tərpənişi, hərəkətliliyi də müxtəlifdir. Qətiyənli, inamsız, əzimli, zorla atılan İnsan barədə informasiyanı onun geyim keçimi, baxışı, jestləri, pozası, intonasiyası danışır. Və bu informasiyanı gizlətmək mümkünsüzdür. Az azıq diqqət edəndə qarşınızdakını oxuya bilərsiniz. Ancaq bir dəfə addımları ilə də insanları xarakteriz etməyə çalışmışdım. Bu istedad mənə Səudiyyə Ərəbistanından gəlmişdi. Qeriyə dönüşüm üçün səyahətinə görə dünyanın ən böyük aeroportu sayılan Kral Fərid Beynəlxalq Aeroportuna yollanmazdan əvvəl Aeroportun yerləşdiyi Damlan şəhəri ilə tanış olmuşdum. Hindistandan, Pakistandan, Filippindən, Bangladeşdən, Misirdən, Suriyadan qazancdalınca gəlmiş minlərlə insan atlı qarışıqlar kimi küçələr boyu qaynaşırdı. Bəziləri stabil qazancdalığı edə bilirdi, yəqin gəlirləri rahat idi. Bəziləri isə təsadüfi qazanca göz dikib narahatlıqlarını bürüzə verirdi. Başı çalmalı yerli ərəblər isə çox alçudə, qayğısız görünürdülər. Hələ heç yerdə insanların bir qismini bu qədər tələsən və bir qismini buca rahat gəzişən görməmişdim. Hardan seçmə fəhm dolmuşdu. Asancca müəyyən edə bilirdim ki, hansı şəxs gözəranını qura bilib, hansı bir loxma çörəyə həsrətdir. Kim bəxtəvərdir, rahatlıq içində xumarlanır, kim bədbəxtdir, əzab içində qovrulur. İmkanlı və xoşbəxt adamların addımları yerə daha bərk, yoxsa və bədbəxtlərin isə çox asta vurmaları da mənim kəşfim idi. Hətta mənə elə gəlmişdi ki, Kimin ayaqqabısı tez dağılırsa, demək onun üçün hər şey yaxşıdan da yaxşıdır. 1-ə 10 dəqiqə işləyir. Yeri gəlmişkən, Səudiyyə Ərəbistanı yaddaşıma zəngin Ərəb Şeyxlərnəmizsiz varidatına tamaşa etməyim, sənadə yaradılmış əsl cənnəti görməyim, İslam dininin Məkkə və Mədinə kimi ən müqəddəs şəhərlərinin aurasına düşməyim deyə aşı narıncı amfipronla tanışluğa görə də haqq qolundu. Örgənin sahillərinə yuyan qırmızı dənizin şəffaf sularında Sarıdiflərində yüzlərcə rəngbərək balıq növü yaşayır ki, akvalanqla suların dərinliyinə girib onlara tamaşa etmək bu ölkədə bir turizm normativinə çevrilib. İslam dininin gətirdiyi qədim maddi mədəniyyət nümunələri ilə bağlı konfransdan sonra biz şirkətimizin altı əməkdaşı da bu normativlərə riayət edib Qırmızı dənizə girdik. Və mavi dərənliklərdə rast gəldiyimiz gözəlliklərdən zövqlərkən Mənsur adlı bələdçimiz bizə qadağa zonasını göstərdi. Sudan çıxandan sonra isə ordakı zəhərli aktiniya bitkisindən özünə yuva quranlarınca amfipiron balığı barədə danışdı. İk baxışda olduqca yaraşıqlı görünən, bir göz qırpımında dərindən şığıyıb yuxarı qalması ilə mükəmməl trayektoriyə çəkməyə çəkici olan, adət etdiyimiz İraq variyum balıqlarına bənzəyən amfipironun ağlasılmaz bir xüsusiyyəti barədə eşitdiyimizdə ömrüm uzun unutmaram. Sən demə bu balıqların erkəkləri həyatları boyunca özlərində cinslərini dəyişə bilmək xüsusiyyəti daşıyırlar. Onların cinslərini dəyişmələrinin səbəbi isə dişi cütlərinin ölməsi olur. Nə möcüzə baş verirsə, dişi söymüş erkək amfiprion dişiyə çevrilir. Bu sedli balıq barədə görüşlərimizin birində anara da danışmışam. Və o gözləmədiyim halda filosof sayağı cümlələrlə amfiprionun cinsini dəyişməsini ölən cütünə sevgisinin şiddəti ilə əsaslandırıb. Deyib ki, əsl sevənlər iki bədəndə bir ruh daşıyanlardır. Amma indi etiraf edim ki, sizi aldatmışam. Mən Nərminə əvvəlcədən tanıyırdım. Ramen mənə bunu etiraf edəndə yadımdadır. Dalbada nömrəsini yığdım. Danışmayacağını bilə-bilə yenə də nəyə sömüd edirdim. Zənglərin cavabsız qalandan arı yığdım. Amma ondan da nə öyrənmək cəhdlərim əbəs qaldı. İlk dəfədən ist etmişəm ki, bu sevgil uç bucağının nəsə bir sirri, gözə görünməzliyi var. Hər şey göründüyü kimi deyil, bu dəiqdir. Bəlkə də Ramen öz kişilərinin məəmmaları ilə, gözə görünməzliyi ilə olsa belə daha səmimidir. Anarsa sakit havada tufana sinə gərmək cəbalarına qatdaşan qəmimi xatırladır mənə. Lapelə briqantenanı. 28-ci istə ramin. Bəlkə də həyatımın bu son dövründəki bədbağlığım mənə bir zamanlar xoşbəxt olduğumun əvəzi olaraq verilmişdi. Yeni həyatımda ilk öncə ağrı çəkməyi, dərtdanışmağı öyrəndim. Kədəri sevincin gələcəyi təsəllisi ilə udmağı öyrəndim. Həyatımın yeganə dəyişilməz tərkib hissəsi də oydu, Nərmin idi. Bir dəfə anar ağda nələr düşündüyünü yoxlamaq üçün onu bir də sınağa çəkdim. Ona yazdım. Nina, sən ki mənə görə tanımadığın, bilmədiyin, hətta səsini belə eşitmədiyin birinə görə hər şeydən vaz keçirsən, mənə görə heç yerə getmirsən, mənim istəyimin ziddinə heç nə etmirsən, sənə çox borçluyam. Qoy sağalım gəlim, sənə analardan da yaxşı dost olacam. Sənə elə bir dost olacam ki, bütün dünya bizim dostluğumuzdan danışacaq. Həm bizə həsəd aparacaq. Buna inan, Nina. Və qarşısına şərt qoydum, yazdım, amma bir şey qalır, sənin ananı unutmağın. Bizim dostumuza mane ola biləcək tək bir adam varsa, o da Anar'dır. Yazdım ona: "Sən onu unutsan, hər şey öz yolunda olar." cümləsi ilə fikrimi tamamladım. O isə cavabında belırdi: "Mənə elə gəlir, heç vaq Anarı unutmayacam. Heç kəs Anarı mənə unutdura bilməz." Bu sözləri ilə gözlərimi yaşartdı. Bir görüm bu qız necə də sədaqətliymiş. Anar onu bu qədər incidib, ona bu qədər sıxıntı çəkdirib, amma yenə də deyir: "Anarı unutmayacam." Artıq vədə yetmişdi. Axı ona aprelin əvvəlində İran'a əməllət olmağa aparacağımı demişdim. Aprelin içində gecəyik kimi yazışdıq, sağollaşdıq. Evimizdən nənəmdən qalma gümüş mücürü, gümüş üzük və sırğadan ibarət gözəl dəsfarı idi. Arzum idi ki, bu dəs Nərminə qismət olsun. Hədiyyə düzəldib göndərdim Günəşliyə. O axı xərçəngdi. Xərçənglərin bu sərək hədiyyələri xoşladığılar var deyə oxumuşdum. Günəşlidə Nərmin qızın qapı bir qonşularının marketləri var. Əvvəlki günlərdə marketin harda yerləşdiyini öyrənmişdim. Nərminə mesaj yazdım ki, Get Marketə qardaşım sənə bloknot gətirib. Onu versin, keçsin. Təəccübləndi, yazdı: Mən indi düşə bilmirəm. Özü də həmin marketə olmaz, aparıb versin yanındakı kitab mağazasında işləyən qıza. Desin ki, bu Nərminə çatasıdır, qız mən tanıyır. Mən də razılaşdım, hədiyəni Nərmin deyən mağazaya göndərdim. Saat üstə satıcı qız xəbərlədi ki, Nərmin hədiyəni götürdü. İçindəkini görəndə sevindi, dodaqları qaçdı. Amma dərhalda qəmgin oldu. Dedi: Mən bunu qəbul edə bilmərəm. Çox getmədən Lermindən adam göndər gəlsin hədiyəni geri götürsün ismarcı gəldi. Yazdım dəli olmusan o sənindir. Mən necə onu geriyə götürüm? Yazdım onu sənə verməkdə məqsədim odur ki, çıxıb gedirəm. Əgər sağalıb gəlsəm üzə çıxacam. Yox, əgər sağalmasam onu məndən yadigar saxlayarsan. Sağalmasam da heç vaxt səninlə yazışmayacağam. Çünki belə şikast qalsam yazışmağımıza lüzum olmayacaq. Səni görməyəcəmsə səninlə görüşməyəcəmsə demək əzabdan qovrula-qovrula yaşayacağam. Bizim yazışmağımızın, münasibət saxlamamızın nə mənasısı olacaq? Onun halı dəyişdi, sağalmağım üçün hər gecə dua edəcəyini bildirdi. Mən də yazdım, qismət nədirsə odur. Gecəyə kimi yazışdıq, bir də heç vaxt yazışmayacağımızı hiss edirmiş kimi ayrıla bilmirdik bir-birimizdən. Bir türk mahnısı qoydum. O da musiqini telefonda dinlədi. Handeyə nərən adı veriyor mahnısı idi. Özümü saxlaya bilmirdim, gözlərim dolmuşdu. Gecə saat 3-də sağollaşdıq. Doğrudan da mənə çox ağrı idi. Bax, bu anımda Nərmini tirəcəyimdən üzülür, sıxılırdım. Onu anlara qaytarmalı idim. Sanki cərrahi əməliyyatdan sağ çıxmayacağımı əmin idim. O çətin günlərimdə dua kitabı əldə edib, hey dua oxuyur, Allahdan köməklik diləyirdim. Axı darda olan insanın yeganə gümanı Allaha sığınmaq olur. Allah yalvarırdım ki, alın yazımı dəyişdirsin, əcəlimi dəyişdirsin. 29-cu istə Müslümanların, Xristianların və Yəhudilərin müqəddəs şəhəri, üç dinin ortaq nöqtəsi olan Qudsə bu ilin martında Novruz bayramı ərefəsində getmişdik. Ortak din və mədəniyyət mövzulu konfransın keçirildiyi 3 günün hər birindən maksimum yararlanaraq ilk ayaq qoyduğum andan sənə fərqli dəyğüləri yaşadan bu şəhərin köhnə qüdsatlanmış istəsini doyunca gəzə bildim. Əsrlər boyu əksər böyük sərkərdə və hökmədarların yürüş edərək əldən-ələ keçirdiyi dağıdılan, yandırılan, güclü zəlzələyə məruz qalan, amma hər dəfədə kül üstündə yenidən bərqərar olan gülsün, hər ovulmuş daşında, hər qaralmış divarında uyuyan tarixi dərhal duydum. İlk baxışda yalın təpələrin arasından damlalarına peyk antenaları vurulmuş, alçaq və sadə şəxsi evlərdən, baş-başa dayanan məbəd və məscidlərdən ibarət olan, 16-cı əsrdə Türk sultanı Süleyman Qanuninin tikdirdiyi qala divarları ilə şəhərin təzə hissəsindən ayrılan Göynək Qudüstə hər üstənin əzəmətini hiss etmək olurdu. Müslümanlara ik dilbilələri olan Əl-Əqsa məscidinə, Xristianlara İsa peyğəmbərin ziyarət etməsinə, dinlərinin təşəkkül tapmasına, Yahudilərə isə Davud və Süleyman peyğəmbərin zəfər və şöhrət yuvası olduğuna görə müqəddəsdir Qudüs. Eyni zamanda 5000 müsəlmanın namaz qıla bildiyi Əl-Əqsa məscidində dua edərkən səsimin məhz bu məkanda Tanrıya çatacağını necə əmin edimsə İnsanların axın-axın gəlib arzularını çağıza yazaraq oyuğlarına qoyduqları ağlama divarına, Şuşanın tezliklə işğaldan azad edilməsi barədəki arzumu yazıb qoyanda da istəməyə yetəcəyəm eləcəmin edim. Qudüstə məni ən çox təəccübləndirən isə dünya xristianlarının 1 nömrəli məbədi sayılan İsa Məsihin tabutu məbədinə gedişimiz oldu. Yoğun daş sütunları, iri qızılı şamdanları, enli daş pillələri, üstün ismalı xaçı, fran kapellası Mərakehlər kürüşəsi, nemət verici alovun mənbai, İsa peyğəmbərin iri tabutu Habele onun tavandakı yüksək peşəkarlıqla hazırlanmış freskası silli və qətirici bir aura yaratmışdı. Məni burada ən çox təəccübləndirən isə cəh qapıda dayanıb gələnlərə göz qoyaraq başı papaqlı kişiləri, açıq saçıq geyinmiş qadınları içəri buraxmayan, cəh ziyarətçilərə daxili qaydaları həvəslə başa salan Xörtdə məbədin içində əsl sahib kimi əllərini arxasına dayaqlayaraq gəzişən 60-65 yaşlı kişi oldu. Axşam saat 9-a qalmış o hamını tələsstirdi ki, içəri tərk etmək vaxtıdır, məbəd bağlanır. İngiltərədən, Belçikadan və Pribaltikadan gəlmiş ziyarətçilərlə birlikə biz də məbədi tərk etdik. Kişi ağır palət qapı taylalarını çətinliklə ağzına gətirdi. Sonra da nərdivan qoyaraq dırmaşı pündürdəki qıfılı açarla bağladı. Onu Xristyana yoxud yahudu, Yahudi əsaba bənzətmədiyimdən tərəddüdümü yox etmək üçün bələdçimiz Avramdan soruşdum ki, bu kişi nəcisdir, nə millətidir. Avram məbədin səlahiyyətli şəxsidir, qapıları açıp bağlayır, müsəlmandır, vaciz Ruz Nuseyib söylədi. Təəccübüm müsəlmanların Qudst'da Yahudilər tərəfindən sıxışdırıldığı deyilən bir dövrdə bunun əksi ilə rastlaşmağın mənim üçün çox gözlənilməz oldu cümləsi ilə ifadə olundu. Xahş etdim Avram məni Vaciy Nuseyblə tanış elədi. Bu bəstəboy şəxs qonaqpərvərlikdə mənə taxta skamyada yer göstərib qəhvə qətizdirdi. Söhbətləşdik. Ərəb, ingilis, ivrit, fars və türk dillərində sərbəst danışan Vaciy Məbədə danışdığı vəzifənin tarixini açilədi. Demək ərəblər 7-ci əsrdə gücü tutanda gücsün patriarxı Sofroni ərəb ordusuna başçılıq edən Ömər xəlifədən xahiş edibmiş ki, Yəllah halını və müqəddəs yerləri qanadının altına alsın. Məhv etməsin. Patriarxın təqdim etdiyi məbədin açarlarını götürən Ömər onu vaci ülubabasına veribmiş və həmin gündən məbədin qapısını onun açıp bağlayacağını elan edibmiş. Beləcə babadan ataya, ondan oğula keçərək açar bu günədək Nusayib mətnəsləndir. Güçsün yerli Yahudi rəhbərliyi heç vaxt açarı bu müsəlman ailəsindən almaq Aləni daşıdığı şərəfli peçədən məhrum etmək fikrinə düşməyib. Üç qızı, bir oğlu olan Vacib artıq oğluna gələcək missiyasını tam başa salıb. Ağırlığı 1 kilo, uzunluğu 30 santimetr olan, ucu oxa bənzər, aşağısı halqalı açarı götürüb həyecandan ürəyim döyünə-döyünə bir müddət əlində saxladım. Xəyalən 7-ci əsrə güzar elədim. Əli qılınçlı, ağ libaslı, ağ çalmalı, saqqallı xəlifə qoşunu gəlib gözlərimizin qarşısından keçdi. Vaxtı vaxtının da gedib Əl-Əqsadda namazını qılanıb Vacih burdakı xidməti ilə bağlı mənə bir-birindən maraqlı söhbətlər edirdi. Sonra mövzu müxtəlif dinlərə və tək Allah'a toxunanda Vacih dedi: "Xüsusən indi xalqların və dinlərin inteqrasiyası vacib olan bir dövrdə hansısa qüvvələr dinlər arası ədəb və salıb İslam terrorizmini gündəmə gətiriblər. Binalar, təyyarələr partladılır, günahsız insanlar qərlər. Halbuki İslamı gözləndən salmağa xidmət edən bu dalğanın İslamı adiyatı yoxdur." At çınsa nəyin nə olduğunu onsuz da üzə çıxacaq. Hətta Xristian mənbələrindən oxudu o bir lütfən də danışmışdı mənə. Demək, posta dayanan işid yaraqlıları Xristian ailəsinin maşınını saxlayır. Bir işitci maşını sürən kişidən soruşur. Sən müsəlmansan? Kişi cavab verir. Bəli, müsəlmanam. İşid yaraqlısı deyir. Əgər müsəlman sansa, onda Qurandan bir surədir. Kişi Bibliyadan bir hekayət nəql edir. İşid yaraqlısı, yaxşı gedə bilərsən deyib maşını buraxır. Kişi maşınla sürüb gedəndə həyat yoldaşı həyecan və qorxudan əsənsə ondan soruşur. Bu nərəs qeydələrdin? O bilsəydi ki, aldadırsan, hər kimizi öldürərdi axı. Kişi qırımsır. Mən onların Qurandan bir xəbər olduqlarını əmin edim. Çünki onlar Quranı bilsəydilər adam öldürməzlər. Vacib Nuseyb ardınca Quranın Əl-Maidə surəsindən 2 ayə söylədi. Tərcüməsini də zailədi. Ya Rəsulum Biz Qur'anı səni haqq olaraq özündən əvvəlki ilahi kitablara təsdiq edən və onları qoruyan, onların doğruluğuna şahid olaraq endirdik. Səsi çox avazlı, nəinki səlis idi. Sizin hər biriniz üçün bir şəriət və bir yol təyin etdik. Əgər Allah istəsəydi, sizi eyni şəriətə tabe vəahid bir ümmət edərdi. Lakin bu müxtəliflik Allahın verdikləri ilə sizi imtahan etməsi üçündür. Elə isə yaxşı işlər görməkdə bir-birinizi ötməyə çalışın. Bir-birinizlə yarışın. Hamımızın axır dönüşü Allah'dır. Ayrılarkən isə əlimi hərarətlə sıxdı. İnsan həmişə hər bir anda Allah'a sığınmalıdır. Ancaq şəhrin istibdadın get-gedə artdığı müasir dünyada əksər insanlar yalnızlara düşəndə, çıxılmaz vəziyyətdə qalandı Allah'ın dərgahına gedirlər. Kefləri kök, problemsiz yaşayanda is Allah'ı unudurlar. İnsanın 1-2 gün ardıcıl Allah'ın dərgahına gedib öz alın yazsını dəyişdirmək diləyi çox gülünçdür. Belə ki, Əl-Əraf surəsində yazılır: Hər bir ümmətin əzəldən müəyyən edilmiş əcəl vaxtı, ölüm, tənəzzül, əzaba düşər olma vaxtı vardır. Onların əcəli gəlib çatdıqca bircə saat belə ondan nə geri qalarlar, nə də irəli keçə bilərlər. Onun dediyi son sözlər isə bunlar oldu: Tək dar günün Allahı olmayan Allah, həmişə üstünüzdə olsun. 30-cu istə, Ramin. Telefonun dəyişsə, təzə nömrəni bir çağa yazıb gətir, basdır məzarıma. Əşidəsənmi? Vaqif Səmədovun bu ölməz misraları fikrimdən çıxmır. Düşünürəm görəsən o dünyada biz insanlar telefonsuz necə duruş gətirə biləcək? Bu ilki aprel nədənsə çox soyuq keçdi. Yaxın xatirinizdədir. Soyuq küləklər, yağış, hətta ik günlərində sulu qar. Yarım aylıq müddət mənim üçün sanki bir il qədər uzun oldu. Axı Nərminsiz idi. Onunla fazlasız yazışmaqdan daim qaynar olan telefonum buzlaşmışdı. Bilirdim ki Nərmin əməliyyatdan qayıdıb gələcəyinin müddəti səbirsizliklə gözləyir. 15 günün tamamında ona yazdım. Mən sağalmadım, məni unut. Bir də heç vaxt gəzə bilməyəcəm. Odur ki bu dərdi öləndək tək daşımağa qərar vermişəm. Nərmin məni unutmalı idi və salam. Ancaq o yazırdı ki, nə olur olsun səni unudan deyiləm. Yazırdı sənə inanıram. İnanıram ki sən özündə güc tapacaqsan. Allah da kömək olacaq, sən gəzəcəksən. Yox, mən artıq Nərminin həyatından çıxmalı idim. Vədə bitmişdi. Son dəfə çıqıra-çıqıra yazdım. Elvidan mənim Ninam. Bu sənə yazdığım vida kəlmələridir. Xoşbəxt ol. Sən buna layıksan. Və son olaraq ondan xahiş elədim ki, yazsanlara məxsus Mən, sən, o və telefon hekayəsini tapıb oxusun. Bu məni istən titrədən bir hekayədir. Yaşı ötən, evlənməyə razı ona bəndiği xanım çıxmadığı üçün hər dəfə təxirə salan bir kişini dostları telefonla evləndirmək istəyirlər. Hərəsi bir rəqəm söyləyir. O dəmi rəqəmlərdən alınmış nömrəni yığıb tək yaşayan dul qadınla tanış olur. Onunla danışmağa başlayır. Tədricən isimləşirlər bir-birinə. Hər axşam eyni vaqdədə baş tutan telefon söhbətləri hər ikisinin həyatının ən əhəmiyyətli tərkib hissəsinə çevrilir. Get-getə qadın kişiyə həsr bəsləməyə başlayır. Kişi də onu biqənə olmadığını hiss edir. Təsadüfən onlar həyatda da rastlaşırlar. Kişi qadının həmin qadın olduğunu bilə bilər, qadın kişinin həmin kişi olduğunu bilmir. Sonra həyatdakı kişi qadına sevgi elanı edir və qadın sədaqət andı istiyi telefondakı kişiyə xəyanət edib həyatdakının təklifini qəbul edir. Maddi olanı mənəvi olandan üstün tutur. 15 günün tamamından ərminə son dəfə yazarkən öncə çıqıra-çıqıra, sonra hönkür-hönkür 100 hönkür, dəfə ölüb dirilmişdim. Elvida mənimlə. Bu sənə yazdığım vidan mesajımdır. Xoşbəxt ol. Sən buna layiqsən kəlmələrinin dərd yükü o qədər ağır idi ki, onların altında qalıp əzli əzli inilidəməkdə idi. Yeyə bilməyən, heç kəsdən ümidiyyət qurmayan, amma telefonda öz xilas qanını tapıb onla həyat sevgisindən qovuşan, onla sevinən, onla gülən, ağlayan, sabahkı günə inam əldə edən 22 yaşlı oğlan bir görəydini söngürərək necayəliyirdi və göz yaşları içində Nərmini tirməklə nələri tirdiyini bütün dəhşəti ilə başa düşürdü. Dünən sənin telefonun öldü. Ölən yalnız adamlar olmur ki. Telefon nömrələri də ölür. Ömrün boyu çox rəqəmləri undacaqsan. Pasportunun nömrəsini, dostunun telefon nömrəsini, ayaqədər olan məsafəni, yaşadığın şəhərin əhalisinin sayını, başqa rəqəmləri hamısını undacaqsan. Bircə bu 7 rəqəmdən savayı. Bu 7 rəqəm özü də bu ardıcıllıqda. Mənim üçün ən əziz hədiyyə idi 7 rəqəm. Onun səsi və dəstəkdən gələn bənövşə ətri Bəzən mə telefon elə qaldırırdım ki, sanki royalın qapağını qaldırırdım. Bəzən telefon dəstəyinə elə qoyurdum ki, elə bir tabutun qapağını bağlayırdım. İndi bu nömrə yoxdur. Yo, əslində var, amma mənim üçün yoxdur. Mənim üçün bu nömrə indi yasaq ərazidir. Barmağımın altında telefon düymələrində yerləşən 7 rəqəm indi mənim üçün keçilməz bir məsafədir. Kilometrdir, uzun bir yoldur. Mən bu məsafənin 5-dən 4-ünü keçə bilərəm, 6 rəqəmi yığa bilərəm. Amma heç vaxt son rəqəmi, yedincini yığa bilməyəcəm. Sənin nömrən bağlı qapıdır, aça bilmirmişəm. Səni görməyə də bilərdim, zəng edərdim, səsini eşidər və dəyərdim, sənə nə olub. Səni görməyə də bilərdim, amma məsafədən belə duyardım. Sahil kəndlərinin sakinləri dənizi görməyəndə belə duyduqları kimi. Bala bir quş gözləri görməyə, görməyə uzun bir məsafədən anasını hiss etdiyi kimi, səni həmişə hiss edəcəm, amma heç vaxt, heç vaxt. Heç vaxt sənə toxuna bilməyəcəm. 31-ci istə. Lənət şeytana. Mən mütləq elmi rəhbərimə zəngələməliyəm. Amma nömrəsi evdədir bloknotumda. Biz daim hərəkətdəyik. Ona görə də zamanın da daim hərəkətdə olduğunu sadəcə sizə bilmirik. Bunu sezmək üçün sizə ayaq saxlamaq, dayanmaq lazımdır. Əslində hər kəsin bir rəmzi zənglə səadı var. Səni yoxdan ayıldır, görəcəyin işlərə səfərbər olmağa çağırır. Amma çox az adamda o zəngli saat vaxtaşırı qurulmuş vəziyyətdə olur. Nədən səhərdən mənə elə gəlir. Mənim saatımın biri yox, hətta 2-3 zəngi var. Dayanmaq bilmir o. Bəlkə də qənaət bəxşdir, bəlkə də yox. Amma Yay referat işimi bütövlükdə Göy Türkləri həsr etmək fikrim qətidir. Hərçənd elə Varşava səfərində elmi rəhbərimizin tövsiyəsi belə olmuşdu ki, Qədim Roma mədəniyyətinin individualizm, şəxsiyyətlə cəmiyyətin qarşı-qarşıya durma tendensiyaları Konservatizm, əzzadların adət-ənənələrinin sayğısı, asketik ideyaların bərqərar olması kimi xarakterik cəhətlərinə istinadən ya arxitektura, ya heykəl təraşdıq, ya da rəngkarlılıq sahələrini seçsən, işin daha effektiv olar. Əlbəttə onu qınamıram da. Qədim Roma mədəniyyəti məsilsizdir. Monumental tikililərdə Etrus və Yunan nümunələrinin sintezi, sütunlara dayağ edilmiş arxa silsilələri Arkadalar, Pompey'in antik tiyatrosu, heykel tərəfdiginin xarakterik Seron obrazı, rəngkarlıqda hegemonluq edən inkrustasiya zəriyanı, bütün bunlarla tanışan məni cazib edirlər. Çox maraqlıdırlar. Əla qiymətləndirilməm üçün də şərtdilər. Amma Orxun Yeni Səhabədələrinin timsalında hələ 7-ci əsrdə türk dilinin necə inkişaf etmiş mədəni dil olmasına diqqətləri yönəltmək, bu zəngin mədəniyyət abidəsi türk töcəri deyil, mədəni bir xalqdır fikrini X təbliğat aparanların gözlərinə soxmaq istəyim çox güclüdür. Məsələn, 38 hərfdən ibarət və öz dövrü üçün həddən artıq mükəmməl hesab edilən sağdan sola oxunan Göy Türk əlifbası Bilge Qaghan abidəsində Türk-Oğuz bəylərinə olan müraciət sayığı didaktika, misilsiz qəhrətləri, Ergenekon dastanı, Kürşad inqilabı barədə bilgiler. Sanıram ki, qeyri-türk lər üçün də böyük maraq kəsb edəcək. Hətta mövzumu tam əhatədə bilsəm, ürəklərdə bir türk sevgisi ilə coşduracaq. Göy Türklər barədə referat ideyamı top tüfənklə qarşılayan elmi rəhbərimlə bəlkə də bu söhbəti mən Polşada eləməyimiz taleyin işidir. Yenisey abidələrindən iktaplanı üçüncü Uybat abidəsi hesab edilir ki, bu abidənə tapan da mənz Polşa təbiətşünası Daniel Meister Schmidt olub. Söyləməyim onun heqqəsini xeyl azaldıb. Necə deyərlər, qazını alıb İndi dəmire istiləsi döyüb onun tam razlığını qazanmaq lazımdır. Ortaya olduqca dolğun, keyfiyyətli bir referat qoymalıyam. Bu tək intellekt yox, həm də bir ruh işidir. O avrayə düşmək, ovqata köklənmək üçün Mərkəzi Asiyaya, Göy Türklərin tarixi vətəninə ayaq basmam da mütləqdir. Amma bu nəhənglikdə işə hətan başlayacam, hətan onu tamamlayacam. Fikrimi necə konsentrə edəcəm? Vaxt həddən artıq məhduddur. Yorğunluq, hərdən usanma, uğursuzluq adısı Bəzən ehtiyac, bəzən də həssaddir ki, bu qədər alağa vaxtaşırı təmizləmək, ümid edib ona inamla gübrələmək, səbirlə sulamaq, bunlar asan şeylər deyil. Hər kəs həm də özü özünün əli qayçılı, əli belli bağbanı olmalıdır. Eybi yox, lap peşəkar bağban olma, amma bu işi ən azı primitiv səviyyədə bacarmağın mütləqdir. Qoy anar gəlib keçsin, evə dönən kimi ilk işin Pertona zəng etmək olacaq. 32-ci isə anar Sənlə çayxanada tanış olduğum dövrdə, aprelin ortalarında Nərmin tam məndən qaçmağa başlamışdı. Zəngimi çox soyuq qarşılayır, SMS-ləmə cavab vermirdi. Çox kədərlik idi, çox tutqun idi, sanki dünyadan küsmüşdü. Növbəti dəfə məni adladı. Dedim, niyə mənimlə belə rəftar edirsən? Dedi, günahların çoxdur və ardından da etiraf etdi ki, bir şərlə səni bağışlayaram. Mənə ramını tapsan Dedim bu mümkün deyil. Mən qısqanç beləsi, özəllərlərimlə necə rəqibimi tapıb səni qovuşdurum? Amma o inad eladı ki, tapmalısan. Onu da söylədi ki, sən tapmasan özüm gedib kiçik-kiçə düşərək onu axtaracağam. Hətta qardaşının iş yerinə, bokselə gedəcəm. Mən bu an başa düşdüm ki, Ramin Nərmin üçün necə qiymətli imiş. Başa düşdüm ki, heç bir onu unuda bilməyəcək. Yo, məncə bu sevgi değildi. Bu özünə qapanmış, ümüdsüz birinin yeganə ümidi ola bilmək. Həyatdan küskünə həyatla barışdıra bilmək mi siyasin davam etdirmək istəyi idi. Bəs mənim işlərim, axı mənim işlərim o qədər saf, o qədər istəngənlən idi ki, onları tapdalamaq, onları sayəs almamaq düzgün deyildi. Yalnız Raminə görə məni özündən itəliyirdisə, buna da özüməy olardı. Şübhələr içimi didirdirdi ki, yəqin o hər ikimizdən gizlədin başqa birisini tapıb, onunla münasibət qurub. Belə düşünəndə ürəyim partlamaq həddinə çatardı. Həmin gecə səhər can ürəyimdə nərminlə danışdım. Sözlər qana daçıb uçur, pəncərəmdən səmaya atlanır. Mələyəm qırın evləri səmtə yol alırdı. Mənasız taydığım bir dövrdə təsadüfən gəldin hayatıma. Gözəllik mədən oldu hər şey, hər şey dəyişdi. Çətini kimsə sevməyimi idi. Özünlə gətirdin bütün sevincləri və sevgiləri, qınadılar məni. Səni tanıdığım üçün qınadılar. Sənin bir başqa dünya insanı olduğunu, əslində bu dünyada yerinin olmadığını Mənə səddəli olduğumu dedilər. Heç nə düşünmədim. Mənim üçün bir sən vardın. Bütün dünyamın bəs edən bir sən. Sənlə sevdim hər şeyi, səbr etməyi, bağışlamağı, laqeyd qalmağı, düşündüklərimi deməyi. Əslində sevmədiyim hər şeyi sənə sevməyi öyrəndim. Bilmirəm mənim üçün kimsən. Dostmu yoxsa hökmdarım mı? Dəyərlisən mənim üçün. Bircə bunu bilirəm ki, dünyamsan mənim. Dünyaya belə sığmırsan, acizlik çəkirsən, saxlamağı dünya Bu cəhana sənin gözlərinlə baxmağı sevirəm. Anlayırsan məni Nərmin? Başa sala bilərəm hislərimi. O qədər dəyərlisən ki, hisslərimin adını nə qoyacağımı bilmirəm. Ucuzlaşdırmağımdan mı qorxuram görəsən, yoxsa səni itirəcəyimdənmi? Desələr ki, bu eşikdən inanmaram, ya da inanmamağım üçün israr edərəm. Bir ömür boyu yanımda deyil, beynimdə, ruhumda olmağını istəyirəm. Səninə düşünməyi sevirəm, sənlə, sən olmasan belə dərtdəşməyi sevirəm. Sevindim elə beynimdəki, ürəyimdəki sənlə bölüşməyi sevirəm. Bəlkə bir gün təsadüfən sənə olan izlərimin dərindiklərini duysan, qorxma. Qürurlu ol. Necə varsansansa bax, yenə eləcə qal. Necə varsan elə. Dəyişməsin heç nəyin, düşüncələrin, duyğuların. Çünki mən səni belə tanımışam. Unudulmağın istənildiyini ağlına belə gətirmə. Özünsə asancıl unut həsrəyi. Hətta varlığın, mövcudiyyətin belə nə vaxtsa sənə əzab versə, məni rahatlıqla unut. Mən razıyam. Unut ersəyi, nə olur olsun. Tək bir cəh şey unutmaq ki, sən dualarımda hər gün, hər gecə dilə gətirdiyimsən. Nərmi məndən Ramini tapmağı diləyirdi. Ümidlə xahişini yerinə yetirəcəyimi gözləyirdi. Amma bilmirdi ki, bu baş tutmayacaq. Mən Ramini tapmayacam. Ümumiyyətlə Etiket Ramini tapıb ona verməyəcək. Səbəbi, səbəbi sənə aydın deyil məqər. Çünki o özü özünü silmişdə yaddan. Məçul gizli qalmağı seçim etmişdi.